Ve burada əslində müharibənin tam yekunlaşması üçün, tam bitməsi üçün Rusya-Ukrayna arasında müharibə bitəsi bir şey deyil. Onun alovlu sahədəki fazası bitə bilər. Uzanan bir diplomatik danışıqlar 14-cü ildə də güya bitmişdi, amma davam edər. Bu illərlə sürəcək. İki variantda bitə bilər də bu. Bütün dünya analitiklər deyil, bu mənim fikrim deyil. Müharibə iki halda bitə bilər. Bir, Kiyevin doğrudan da dövlət kimi yox olması, Putinin variantı, müharibə bitə bilər. İki, Rusiyanın və Putin hökumətinin tam çöküşü. Bunların heç biri baş vermədikcə, yalnız sülhdən danışmaq olar. Müharibənin bitməsindən danışmaq olmaz. Bu baxımdan qarşıdakı aylarda bizi gərgin situasiya gözləyir, amma o sülh olacaq. Müharibənin belə alovlu, atəşli fazası bitmək ərəfəsindədir. Bunu dediyimiz kimi baxmayaraq ki, nüvə bombası, təhdidi və s. var, ola bilər hər şey. Amma bütün kurs istiqamət odur ki, bu bitə bilər. Ona görə də hər iki tərəf daha agresiv olub ki, masada, Trump'ın masasında daha çox üstün əllə otursun.